çatdıracağam. Merkuri. Merkuri Günəşə ən yaxın və ən kiçik planetdir. Merkurinin əhəmiyyət verilməyəcək dərəcədə az olan atmosferi Günəş küləkləri səbəbindən səthindən qopan atomlardan meydana gəlir. Venera. Venera Günəşdən uzaqlığına görə ikinci planetdir və ölçüləri Yerə yaxındır. Venera Yerdən çox qurudur və atmosferi Yer atmosferindən 90 dəfə daha sıxdır. Veneranın təbii peyki yoxdur. İstiliyi 400 Selsidən daha çoxdur. Yer. Yer Günəşdən uzaqlığına görə üçüncü planetdir. Daxili planetlərin ən böyüyü və ən yüksək sıxlığa sahib olanıdır. Yer aktiv geoloji fəaliyyətə sahibdir və üzərində həyat olduğu sübut olunan tək planetdir. Sahib olduğu hidrosferin daxili planetlər arasında oxşarı yoxdur. Yerin atmosferi digər planetlərin atmosferindən tamamilə fərqlənir. Yer atmosferi 21% oksigenə sahibdir. Ay Yerin təbii peykidir. Yer daxili planetlər içərisində ən böyük təbii peykə sahib olan planetdir. Mars. Mars Günəşdən uzaqlığına görə 4-cü planetdir. Yer və Veneradan daha kiçikdir. Böyük hissəsi karbon qazından ibarət olan atmosferi və 2 kiçik təbii peyki vardır. Yupiter. Günəşdən uzaqlığına görə 5-ci planetdir. Planetlər arasında ən böyük və ən ağır olanıdır. Yupiterin müəyyən olunmuş 63 təbii peyki vardır. Saturn. Saturn Günəşdən uzaqlığına görə 6-cı planetdir. Böyüklüyünə və ağırlığına görə Yupiterdən sonra ikincidir. Saturn Yerdən müşahidə oluna bilən geniş halqaları ilə tanınır və atmosferinin xüsusiyyətləri Yupiterlə oxşardır. Saturnun 60 məlum və 3 təsdiqlənməmiş təbii peyki vardır. Uran. Uran Günəşdən uzaqlığına görə 7-ci planetdir. Böyüklüyünə görə Yupiter və Saturndan sonra 3-cü olsa da, çəkisinə görə Neptundan daha yüngüldür və 4-cü pillədə durur. Planetlərin içində ekliptik ilə 90 dərəcədən çox bucaq altında meylliyə sahib olan tək planetdir. Uranın 27 bilinən təbii peyki vardır. Neptun. Neptun Günəşdən uzaqlığına görə 8-ci planetdir. Neptun böyüklüyünə görə Yupiter, Saturn və Urandan sonra 4-cü pillədə dursa da, Urandan daha ağırdır. Ağırlığına görə 3-cü pillədə durur. Neptunun bilinən